Ölkədə koronavirus infeksiyasının qarşısının alınması üçün görülən tədbirlər davam etdirilir. Xüsusi karantin qaydalarına zidd olaraq virusa yoluxmuş bəzi şəxslərə ev şəraitində müalicə təyin edilməsinə baxmayaraq, yaşayış yerlərini tərk etməsi halları müşahidə olunur. Noyabrın 24-də polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən karantin postlarında 17 COVID-19 xəstəsinin digər şəxslərin sağlamlığını təhlükə qarşısında qoyaraq sərbəst hərəkət etmələri müəyyən olunub və görülmüş tədbirlərlə onlardan 15 evə qaytarılıb, ikisi xəstəxanaya yerləşdirilib. Qanunvericiliyə uyğun olaraq bu şəxslər barəsində cinayət işi başlanılıb. Bir daha vətəndaşlarımızı xüsusi karantin rejiminin tələblərinə əməl etməyə, özlərinin və digərlərinin sağlamlığına biganə qalmamağı çağırırıq. Nurlan Əliyev bildirdi ki, mütəmadi olaraq həyata keçirilən bu tədbirlər vətəndaşların təhlükəsizliyinin təmin edilməsi və Azərbaycanın hər bir sakininin sağlamlığının qorunması məqsəd daşıyır.